Gürcüstanda seçkilər ən azı ona dəlalət edir ki, keçirilən seçkilər Gürcüstanda ciddi daxili siyasi proseslər gedir. Yəni Azərbaycanla təbii ki, Gürcüstanı müqayisə etmək artıq mümkün deyil, çünki Gürcüstan cəmiyyəti, Gürcüstanın ümumiyyətlə siyasi sistemi çox canlıdır, Azərbaycandan daha açıqdır. Və ona görə sevindirici haldır ki, gürcülər, yəni bizim qonşumuz, çox gözəl bir nümunə yaradırlar. Tam demokratik olmasa da, amma hər halda demokratiya yolunda atılmış bir addım kimi dəyərləndirmək olar bu seçkiləri. Yəni, bu tipli seçkilər keçirirlər. Konkret indi bu seçkilərə gəlincə, burada əsas mən fikirləşirəm ki, iki faktor var. Biri İvanaşvilinin faktorudur. İkinci də ədalət faktorudur. İvanaşvilinin faktoru ondan ibarətdir ki, o özü hansısa bir siyasi post tutmasa da, yəni hökumətə daxil olmasa da, hökumətin daxilində olmasa da, o kənardan siyasəti və hökuməti idarə edir. Bu, yanlış bir praktikadır. Bu da əslində ona dəlalət edir ki, Gürcüstanda tam demokratik bir siyasi sistem tam formalaşmayıbdır. Çünki demokratik siyasi sistemlərdə belə olmamalıdır. Demokratik siyasi sistemlərdə elə olmalıdır ki, daha doğrusu elədir ki, dövlət aparatı və hökumətə kənardan hansısa bir qüvvə, hansısa bir oliqarxlar açıq şəkildə bir təsir göstərə bilməsinlər. Amma bugün Gürcüstanda elə bir vəziyyətdir ki, İvanaşvili kənarda durmasına baxmayaraq, sanki hakimiyyətin bir başçısıdır, onu idarə edir. Ya, bu da yanlışdır və seçkilərdən əvvəl 600 min seçicinin, kredit borcu olan seçicinin bank kreditini silmələri də çox yanlış idi və demokratik ölkələrdə seçki öncəsi belə bir praktika olmamalıdır, belə bir qərarlar verilməməlidir. Çünki bu birbaşa seçkilərə təsir edir, sanki seçiciləri satın almaq deməkdir. İkinci faktor da ədalət faktoru dediyim kimi. Çünki istər-istəməz saxtakarlıqlar oldu, istər-istəməz qanunlar pozuldu və müxalifət başda Saakaşvili olmaqla, indi digər isimlər də var idi, saxtakarlıqlar haqqında danışdılar, Saakaşvili hətta insanları itayətsizliyə çağırdı, seçkilərin nəticələrini tanımamağa çağırdı və özü də seçkilərin nəticələrini tanımadığını elan etdi. Yəni, bu pisdir. Yəni, bu artıq onun göstəricisidir ki, Gürcüstan demokratiyası və yaxud Gürcüstanda demokratik sistem tam oturuşmayıbdır. Çünki normal demokratik ölkələrdə hansılarındakı sistem artıq oturuşubdur, orada kim uduzursa, onun nəsə deməyə sözü qalmır. Çünki o səhvi özündə axtarır, seçicilərdən üzr istəyir və öz məğlubiyyətini qəbul edir. Bax, Gürcüstanda hələ bu olmur. Niyə bu olmayıbdır? Çünki Gürcüstanda hələ hakimiyyətdə, iqtidarda olan şəxslər, İvanaşvili başda olmaqla, bir daha qeyd edelim, özü şəxsən bir vəzifə tutmasa da, kənarda durmasına baxmayaraq, seçkiləri və yaxud hakimiyyətdən getməyi, iqtidardan getməyi bir faciə kimi, bir özünə, bir həyatına bir risk kimi qəbul edir. Ona görə hər şey edirlər ki, demək, seçkilərdə qalib gəlsinlər və hakimiyyətdə qalsınlar, hakimiyyətdən getməsinlər. Ona görə də bu xoşaq gəlməz hadisələr baş verir. Amma ən böyük müsbət tərəfi odur ki, bu seçkilərin Qafqazda ilk dəfə olaraq bir qadın prezident seçildi. Bu, böyük bir hadisədir, bu, tarixi bir hadisədir və hesab edirəm ki, Gürcüstan bu nöqtə nəzərdən irəliyə bir addım atmış oldu. Təşəkkürlər. Buyurun.